Bəsizçə dövlət təbiət qoruğunun bərpasına start verilib. Bu barədə Zəngilan rayonuna səfər edən Azərbaycan Respublikasının prezidenti İlham Əliyev bildirib. Dövlət başçısının video görüntülərini Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva özünün Instagram səhifəsində paylaşıb. Bəsizçə dövlət təbiət qoruğunda çınar ağaçlarını əkdik. Çay qoruğu 1974-cü ildə Ulu Öndər Heydər Əliyevin tapşırığı ilə yaradılmışdır və 100-dən çox hektar sahədə unikal çınar ağacları burada dövlət tərəfindən qorunurdu. Bu unikal çınar ağacları meşəsi idi. İşğaldan sonra mənfur düşmən çınarların böyük hissəsini kəsib, doğrayıb, talayıb və yandırıb. Erməni vandalizminin növbəti əlaməti idi və bugün Bəsizçay təbiət qoruğunun bərpasına start verildi. Biz bu qoruğu bərpa edəcəyik. Əlbəttə ki, burada kəsilmiş ağacların yaşı hardası 200-300 yaşa bərabər idi. Ancaq hər halda öz borcumuzu yetirdik, yerinə yetirdik. Və eyni zamanda Bəsizçaya balıqlara da buraxdıq. Bəsizçay da çox gözəl çaydır və ümumiyyətcə bu bölgə çaylarla zəngindir. Tərtər çay, Xaçın çay, Bəsizçay, Bazar çay, Həkəri çayı və digər çaylar Azərbaycan xalqına bundan sonra xidmət edəcək. Mənfur düşmən Tərtər çayının sularını da işğal dövründə kəsmişdir və bir neçə rayonumuzda 100 bindən çox hektar torpaq susuz qalmışdır. Bizə qarşı ekoloji terror törədilirdi. Xatırlatma üçün deyək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar.